10-11 yaş vaxtımda kompüter əppəri gəldim ona. Çöp, oyla oynayıp, kompüterə kızıqış məndə kətdə boğan. Kompüterdə oturuş, bir ilham verədi başqaca. Çöp, web saytlara girib, web saytların niçə yasalğanda oylandırıqam məni aşıladan, kızıqı gəyəm mən. Bu sahaya girib gəməzin əldən, saytların yasalışını hələ xayalıma gələn kodu, şəhəb yasalışıda yazılışları. Başqaca təzəvür etkəm mən bu yazılışları. Ləkin görüb, fikrim özgərdi. Web dəstəri jönəmcində səbirli, güclü iradalı adam qoxub işlət bilədi. Web dəstəri jönəmcə girib gələş başda cüzə qıyım bələdi, dım qıyım. Keyin qeyin, ləkin yaşlılar girib gəsəniz, asallıqını sizəsiz. Türkisi də yaxşı proqramist olub. Ürgən işləyin toxtami, ilacı basa Özbekistanda IT kampaniya təşkil edilir.